Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Əli Nağıyev barəsində əlimə elə sensasiyalı materiallar, sənədlər və məlumatlar keçib ki, bu məlumatlar silsilə videolarla Azərbaycan xalqına təqdim olunacaq. Görəsən, bundan sonra ölkə başçısı İlham Əliyev bu vəzifədə Əli Nağıyevi yenə də saxlayacaqmı? Nağıyevlərin Dubai'dəki ICN General Trading şirkətinə bu şirkətin sənədlərini sizə təqdim edirəm. Sənədlərdə göstərildiyi kimi 2004-cü ildə qeydiyyata alınıb və nizamnamə kapitalı 3 milyon Birləşmiş Ərəb Əmirlikləri dirhəmidir. Bəs şirkətin Nağıyevlər ailəsinə aid olmasını göstərən sübut nədən ibarətdir? Bu şəkildə isə gördüyünüz kimi pasport Əli Nağıyevin qardaşı Vəli Nağıyevə məxsusdur və pasportun vərəqində siz eyni zamanda Vəli Nağıyevin Birləşmiş Ərəb Əmirliklərinə aldığı 3 illik viza göstərilir və burada ərəbcə yazılıb vizada gördüyünüz kimi Nağıoğlu Nağıyev Vəli haqqında göstərilir pasport nömrəsi, şirkət, hansı şirkətdir və şirkət də ICN Litticara Al-Ammə ərəb dilində göstərilir, yəni General Trading və burada şirkətin nə vəzifəsini yerinə yetirir, şirkətin şərikidir, şirkət sahibi. Bu, Birləşmiş Ərəb Əmirliklərinin Vəli Nağıyevə verdiyi vizadır. Onun bir foto sürətidir. Bu şirkətin başqa bir şəriki isə prezidentin köməkçisi Kərəm Həsənovun qardaşı Malik Həsənovdur. O barədə isə növbəti videolarda zırıltılı, silsiləli məlumatlar dərc olunacaq. İndi isə gəlin, Nağıyevlər ailəsinin bu şirkət vasitəsilə Dubaydan Çexiyaya ötürdüyü yarım milyon dollarlıq bank transferinin çekini sizə təqdim edim. Nağıyevlər ailəsi Çexiyada bizneslərini məhz bu pulun, bu kapitalın əsasında qurublar. Bəs bu yarım milyon dollar Çexiyada kimə göndərilib ki, Nağıyevlərin Çexiya biznes imperiyasını qursunlar? Rusiya xüsusi kəşfiyyat orqanlarının Çexiya biznes şəbəkəsinin üzvünə. Bəli, ekranda da yarım milyonluq bank transferinin foto sürətini görürsünüz. Dubaydan bu pulu göndərənlər Nağıyevlər ailəsinin ICN General Trading şirkəti, qəbul edən isə Husar Josefdir. Qeyd etdiyim kimi, Rusiya kəşfiyyatının Çexiya bizneslərini nəzarət edən adamlardan biri və beləcə Rusiyanın köməkliyi ilə Çexiyadakı biznes şəbəkəsinin üzvləri vasitəsilə Nağıyevlər ailəsi Çexiyada öz bizneslərini yaradırlar ilk dəfə 2006-cı ildə və bu bank transferi Citibank üzərindən həyata keçib. Hazırda Nağıyevlər ailəsi Rusiya kəşfiyyatının vasitəsilə Çexiyada bir neçə milyardlıq kapitala sahibdirlər. Bu kapitalda otellər, başqa daşınmaz əmlak və s. bizneslər vardır. Nağıyevlər ailəsi bu illər ərzində bu mərtəbələrə əlbəttə ki, elə-belə gələ bilməzdilər. Arxasında Rusiya xüsusi xidmət orqanları olmasaydı. Və indi Azərbaycanın təhlükəsizliyini qoruyan birinci şəxs özü Rusiyanın bir nömrəli cəsuslarından biridir. Bu videonun sonunda bu məlumatı da diqqətinizə çatdırım. Kemaləddin Heydarov zamanında gömrükdən ayrılandan sonra Əli Nağıyev hələ MTN Nazirliyində kiçik vəzifələr tutan zaman Fövqəladə Hallar Nazirliyinə özünün yanına muavin gəlməyi Əli Nağıyevə təklif etmişdi.
Lakin o bunu qəbul etməmişdi. Niyə? Çünki onun Rusiya tərəfindən üzərinə götürdüyü öhdəlik, missiya tamam başqa idi. Azərbaycan xüsusi xidmət orqanının dövlət təhlükəsizlik xidmətinin tam başına keçmə və Azərbaycanın bütün təhlükəsizliyini başqa ölkənin sərəncamına vermək və Əlin Ağıyev bunu da edir. Görəsən, İlham Əliyev bunları bilmirmi? Bəzilərini bilir. Bilmədiklərini isə bu video vasitəsilə bilmiş olsun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.